Ukraina millət hələksizliyi xidməti Rusiyanın sabiq prezidenti, Rusiya təhlükəsizlik şurası sədrinin müavini Dmitri Medvedevi axtarışa verib. Bu barədə Ukrayna daxili işlər nazirliyinin bazasında məlumat yerləşdirilib. Dmitri Medvedev Ukrayna cinayət məcəlləsinin Ukraynanın ərazi bütövlüyünə və toxunulmazlığına təhdid maddəsi ilə axtarışa verilib. Xatırladaqca, bu gün Rusiyanın Ukraynaya kütləvi raket hücumu nəticəsində 11 nəfər həlak olub və 87 nəfər xəsarət alıb. Ukrayna polisinin rəhbəri İqor Klymenkonun verdiyi məlumata görə, ümummilikdə raket zərbələri nəticəsində dağılmış 70 obyektin içində 4 höndür mərtəbəli bina, 39 fərdi yaşayış evi və məktəb var. Hadisə baş vermiş yerlərdə 80 əməliyyat istintaq qrupu çalışır. Hərbi cinayətlərin sənədləşdirilməsi üçün kriminalistik laboratoriyalar işə cəlb edilib, deyə məlumatda bildirilir.